Demek bizim Mehdiabad'dan bir sözetimiz var. Orada hanım öz hayatında saxlayır itler. Baxın görün orada mənzərə necədir. Abşeron rayonu Mehdiabad qəsəbəsi Mədinə Gülgün 111 ünvanındayıq. Qonşu küçəklərin yığıb evdə saxlayır. 2 ildir mən yəni bu əziyyət çəkirəm. Körpə uşaqlarım qazın azaqlı vəziyyətdə, antisantar vəziyyətdə. Leş götürür, tökür həyətə. Bit birəndir, bağarsız girib həyətə çəkiliş eləyərsiz. Evin çitey bit birədir. Mənim uşaqlarım da bu dəqiqə alazda malcə alır. 15 dənə 20 dənə itdir, harsa bir 20 dənə pişikdir. Abşeron rayonu Mehdiabad qəsəbəsi bölməsinə müraciət etmişəm. Gəliblər, qurumlar gəldilər. Bu vaxtda yəni tədbir gördülər, alınmadı. Hal-hazırda gənəkləri yığıb töküb bu yerə. Radə xanımdır, eşitdi ki, televiziyadan çəkiliş gəlir, itləri həyətdən evə yığdı. Haradın məzibli? Mənim evimdə kişi yoxdur, kişi salvar atırlar. Öz şəxsi işimdir, öz həyətimdir, mən başqasına... Mənim uşaqlarım qırılır, ax evimdir. Uşaqda xəstəlik var, uşaqda xəstəlik var. Mən yenim uşaqlarım, bunlar da hamısında uşaqda xəstəlikdir, göz xəstəliyi. Onu da ki, qohumla evlənirlər. Sən itindən olur da, baba, bu uşaq ne olur? Hamısında həm itindən olur. Uşağımın gözünə mikrof düşüb də, hal-hazırda gözlərinin ikisi zəifdir, görmür. Ümididə malcə alır. Xəstəlikdən keçir, mikrof düşüb. Hal-hazırda uşağım budur, gözlərində problem var, mikrof qatdığına görə malcə alır, kildir. Biz bu qonşun itlərinə ilə səsdən yayda, həyatda mümkün deyil, uşaqları yola çıxarda bilmirik. Üfünət isə həddindən çox pis dərəcədə gəlir. Həddindən çox mən cəmdə kulaqları görmüşük, hə. Leşləri gətirir, hə. Bir maşın idi, bilmək, bir dəfə görmüşəm. Yəni, bir dəfə də xəbərdarlıq eləmişik ki, belə bir şeylər eləməyik. Yəni, küçəni, yolu hər bir yerdə bitbirə basır. Biz gündə də həyətdə orada. Evin içində cir-cibildir hamısı. Nə qədər demişik, yığışdır bizdə. Müəyyən orqanlardan, xaşir, bələdiyyədən, icra nümayəndəliyindən ki, gəlsinlər, buna bir əncam qılsınlar.